Salam dostlar, mən Arif. Bu gün sizlərə Windows 7, Windows 8, Windows 8.1 və Windows 10 əməliyyat sistemləri necə aktivləşdirilir, ömürlük lisenziya necə yazılır, onları göstərəcəm. Əgər sizdə Windows əməliyyat sistemi aktivləşdirilməyibsə, ekranın sağ alt hissəsində, yəni burada Windows-un əməliyyat sisteminin aktivləşdirilməsinə dair, lisenziyanın yazılmasına dair bir xəbərdarlıq yazısı görəsiniz. Söz çox uzatmadan başlayaq. Dostlar, əvvəlcə videonun açıqlama bölməsində verəcəyim linkə daxil olursunuz. Linkə daxil olduqdan sonra 7 saniyə gözləyirsiniz. Buna iptal deyə bilərsiniz. Sizdə burada reklamlar görsənə bilər. 7 saniyə gözlədikdən sonra reklamı kes düyməsinə bir dəfə klikləyirəm. Yenidən klikləyək. Daha sonra pəncərəyə kapat düyməsinə klikləyirəm. Açılan pəncərəni bağlayaq. Yenidən bir dəfə pəncərəyə kapat düyməsinə klikləyək. Buna X deyirik. Və buradan proqramı yükləyə bilərsiniz. 35.8 MB-lıq bir proqramdır. Mən yüklədiyim üçün yenidən yükləmirəm. Gördüyünüz kimi ekranda var proqramım. Yüklədiyimiz faylın üzərində mausun sağ düyməsi ilə bir dəfə klikləyirik. Daha sonra izvilək deyək və faylımıza daxil olaq. Gördüyünüz kimi 3 ədəd fayl var. kms-tools.exe faylına daxil oluruq. Gələn xəbərdarlığa yes deyək. Və açılan proqramla kms-auto.net bölməsinə daxil olurum. Və proqramın açılmağını gözləyirik. Məndə Windows əməliyyat sistemi hal-hazırda aktivləşdirildiyi üçün burada Your system is activated yazısı görsənir. Sizdə bu yazı olmayacaq. Activation deyək və burada 2 ədəd seçim qarşımıza çıxır. Bu proqramın köməkliyi ilə biz həm Windows əməliyyat sistemini, həm də Microsoft Office proqramlarını, lisenziyalarını aktivləşdirə bilərik. Office proqramlarının aktivləşdirilməsi ilə bağlı videonu ekranın sağ yuxarı hissəsindən çıxan yazıya daxil olaraq izləyə bilərsiniz. Activate Windows deyək və əməliyyat gedir. Bu əməliyyat bir neçə dəqiqə çəkə bilər. Əməliyyatın bitməyini gözləyirik. Və əməliyyat bitdi. Burada gördüyünüz kimi Windows əməliyyat sistemi uğurla aktivləşdirildi. Dostlar, ümid edirəm yararlı bir video olmuşdur. Videonu bəyənməyi və kanalıma abunə olaraq mənə dəstək olmağı unutmayın. Növbəti videolarda görüşənə dək. Hələlik.